ARB TV-də yayımlanan ilgizə izlə verilişinə qonaq gələn şəxs şok iddia ortaya atıb. Bəhruz adlı şəxs iki qadının təcavüzünə məruz qaldığını söyləyib. İddia olunur ki, Bəhruzun əl qolunu bağlayaraq başına iş açıblar və bu anlar kameraya çəkilib. Bəhruz bu görüntülərlə şantaj olunduğunu da söyləyib. Zərər çəkən şəxs qadınlardan birinə ərinin kömək etdiyini də əlavə edib. Artıq aprelin 14-dən Ramazan ayı başlayıb. Bu ayda bir çox insanlar oruclarını yaxınları ilə birgə açmağa çalışırlar. Bu da insanların kütləvi toplaşmasına və koronavirusa yoluxanların sayının artmasına səbəb olur. Məhz buna görə yoluxanların sayının artmaması üçün axşam saat 8-dən sonra insanların çölə çıxmasına qadağa qoyulması və ya SMS icazə sisteminin tətbiq edilməsi ilə bağlı təkliflər səsləndirilir. İftar süfrəsində kütləvi toplaşmanın qarşısını almaq üçün axşam saat 8-dən sonra inanların çölə çıxmasına qadağa qoyula bilərmi? Bununla bağlı son xəbər Aza danışan dosent Ədalət Rüstəm bildirib ki, Ramazan ayında koronavirusa yoluxanların sayının artması ehtimalı böyükdür. Çünki insanlar iftar süfrəsində kütləvi toplaşıb oruclarını açırlar. Ona görə də karantin rejimində sərtləşmələrin olması gözlənilirdi. Düşünürəm ki, yoluxma sayı artarsa, yenidən SMS icazə sisteminin bərpası gözlənilirdi. Amma operativ qərargahın hansı qərarı verəcəyi ilə bağlı konkret fikir səsləndirə bilmərəm. Çünki karantin rejimi ilə bağlı qərarlar qəbul etmək operativ qərargahın səlahiyyətindədir. Düşünürəm ki, yaxın günlərdə operativ qərargah yoluxanların və ölənlərin sayını epidemioloji vəziyyəti analiz etdikdən sonra karantin rejimi ilə bağlı qərar qəbul edəcək.